gün, 3 gecə Şəki möhtəşəm bir şoya ev sahibliyi elədi. Qafqazın ilk motofestivalı təkcə bakerlərin maraqlı trükləri ilə yadda qalmadı. Festivalın açılışı kimi bağlanışı da böyük coşqu ilə yadda qaldı. Motofestivala rock konserti eləcə də Michael Jackson'ın məşhur fanatının rəqsləri xüsusi maraq qatıb. Aysin Zahid qızının reportajı. Motofestivalın ikinci günü möhtəşəm bağlanış mərasimi ilə yadda qaldı. Səhnəyə çıxan Şəki Şəhər İcra Hakimiyyətinin başçısı Elxan Usubov və festivalın təşkilat komitəsinin sədri Vahid Mustafayev Şəkiyə gələn bütün bakerlərə və Şəki cəmaatına təşəkkürlərini bildirərək festivalın ən yaxşılarına hədiyələr təqdim etdilər. Motofestival xarici rock qruplarının və musiqi işlərinin konsertləri davam etdi. Amma bikerləri və tamaşaçıları gözləyən möhtəşəm sürpriz hələ qarşıda idi. Bura toplaşanlar səhnədə gördüklərinə inanmadılar. Motofestival möhtəşəm konsertlərlə davam edir. Şəki cəmaatı çox üzüldədir. Michael Jackson Şəkinin aşağı karvansarı şəhərində konsert verir. Michael Jackson'ın fanatı olan David demək olar ki, hər bir xırda hərəkətlərinə kimi özünü pop krala bənzədir. O festival barədə təəssüratlarını aynısla bölüşdü. Konsert möhtəşəm oldu. Bu qədər coşkunu gözləmirdim. Hər şey möhtəşəm idi. Bu yəqin ki, mənim Azərbaycana ilk səfərim olsa da son deyil. It lives on forever. Motofestival xarici DJ-lərin iştirakı ilə diskotekaya davam etdi. Bugün isə bikerlərin Şəki şəhərinin tarixi yerlərinə ekskursiyası baş tutacaq.